Azərbaycan Prezidenti İlham Əliyevin seçkilərdə növbəti dəfə qalib gəlməsindən 3 il ötür. Ümumiyyətlə, dövlət başçısı 17 illik fəaliyyəti dövründə Azərbaycanın milli maraqlarını hər zaman ön sıralarda tutub. Ölkəmizin siyasi, sosial inkişafını beynəlxalq platformalarda təbliğ edib. Amma 2018-ci il aprelin 11-də seçkilərdə qələbə qazandıqdan sonra Azərbaycanın həyatı dəyişdi. Dövlət başçısı şəhid ailələrinə bir dəfəlik müavinətlərin verilməsi ilə bağlı sərəncam imzaladı. Bundan başqa yerlərdə və icra strukturlarında, məhkəmə hüquq sistemində islahatlar apardı. Korrupsiyaya qarşı mübarizə sahəsində tədbirləri gücləndirdi. Nöqsanların aradan qaldırılması istiqamətində addımlar atdı. Ölkə prezidenti biraz ölü görünən qurumları müəyyən dərəcədə Azərbaycanın problemləri də daxil olmaqla aktivliyə gətirməyi bacardı. Bu nə idi? İslam əməkdaşlıq qoşulmama hərəkatı, Türk Şurası, Birləşmiş Millətlər Təşkilatının özünün müəyyən məqamlarda aktiv bir rol alması məsələsini təmin elədi. Bu 3 ilin əslində o nəticəsi məhz təkcə daxildə torpaqların işğaldan azad olunmasını təmin etmək deyildi. Həm də Azərbaycanın beynəlxalq arenada mövqeyini möhkəmləndirən və qurumları bu istiqamətdə Azərbaycana aktiv dəstək verməyə səfərbər eləyən bir siyasətin izlənməsiydi. Və bunu da İlham Əliyev bütün prosesləri doğru istiqamətdə apararaq təmin edə bildi. Prezidentin istiqamət fəaliyyətlərindən biri də beynəlxalq əlaqələrlə bağlı oldu. Valdai Forumu, Münxen Təhlükəsizlik Konferansı, Davos İqtisadi Forumu kimi beynəlxalq tədbirlərdə çıxış edən dövlət başçısının fəaliyyətinin mərkəzində Qarabağ dayanırdı. Hər şeydə Qarabağ Azərbaycandır nida deməklə başladı. Qarabağ eto Azərbaycan i vasklitsatelniy znak. Beynəlxalq tribunalarda Ermənistanın baş naziri Nikol Paşinyanı tarixi faktlar qarşısında susturmaqla da diqqət çəkdi. Bu təkcə ölkəmizdə deyil, dünya mətbuatında da manşet oldu. Azərbaycan prezidenti ordu quruculuğuna xüsusi diqqət yetirdi. İşğaldan azad olunan torpaqları geri qaytarmaq üçün silah arsenalını zənginləşdirdi. Sentyabrın 24-də 44 günlük vətən müharibəsində sərkərdə kimi gücünü ortaya qoydu. Şəhidlər xiyabanında verdiyi mesajlar hamımızı həqiqətən də bir qürurlandırdı ki, biz artıq bir dövlət olaraq məğlubiyyət yaşamağa demək layiq deyilik. Biz ancaq qalib olmalıyıq. Təbii ki, Azərbaycan ordusunun qəhrəmanlığı, şəhidlərimiz, qazilərimiz, analarımız, bu millətin bütün fərdləri bu qələbədə pay sahibidir. Amma bu qələbədə əsas pay sahibi ölkə prezidenti cənab İlham Əliyev idi. Bu müharibə təkcə sahədə savaşılan müharibə deyildi. Bu müharibə diplomatiya sferasında aparılan, bu diplomatiya sferasında onlarla oponenti sustura biləcək bir güc, qabiliyyət ortaya qoymaq çox önəmliydi. Prezident İlham Əliyev bunu edə bildi. İkinci, media bir düşmənçiliyi vardı Azərbaycana qarşı, bir informasiya blokadası vardı. Hətta səbirlə həmən media quruluşlarının, xarici beynəlxalq media quruluşlarının o provokativ suallarını belə cəsarətlə və məntiqlə cavablandırması prosesi bizim xeyrimizə dəyişməsinə böyük təkan verdi. Dəmir yumruğu işə salan Prezident İlham Əliyev Qarabağ Azərbaycandır deməklə Qarabağ probleminə nöqtə qoydu.